Şəhid Akşin Novruzov haqqında danışacağıq. Gözü yumulu olanda elə bilirəm ki, Akşin əskərdir. Vaxtı bitməyən əskərdir. Bir gün qapını açıb gələcək, ya haradasa rastlaşacaqsan onu. Heç bir sözü yox deməz. Özün xüsusi yazısı ilə yazılar yazıb, mən posta çıxdım, döyüş başladım. Sağollaşandan heç bir saat keçməyib şəhid olub. Tabutu görəndə o şey başa düşdüm ki, haqq dərgahına qovuşum. Fəxr edirəm balamdan. Bu axşam saat 20:30-da Vətən haqqı verilişində.